Məşhur gitara ifaçısı Nofəl Süleymanov dəfn olunub. Ölkə Az xəbər verir ki, bu barədə Aşıq Mübariz Camaloğlu məlumat verib. O, musiqiçinin məzarının görüntüsünü Instagramda paylaşaraq bu sözləri qeyd edib. Allah rəhmət eləsin, sən bizim üçün ölməmisən, hər zaman qəlbimizdə yaşayacaqsan, əziz qardaş. Qeyd edək ki, Nofəl Süleymanov Ağcabədi rayonunda dəfn edilib. Xatırladaq ki, ifaçı dünən gün orta saatlarında Nizami rayonunda yerləşən mənzilində ehtiyatsızlıqdan oğlu tərəfindən ov tüfəngi ilə qətlə yetirilib. Allah rəhmət eləsin.